uşaqlar bu gün 1-ci sinif 17-ci dərsə informatika suallarının izahını sizə mən Dost Akademi Təhsil və Tədris Mərkəzinin informatika müəlliməsi Şikirova Mətani izah edəcəm. Başlayaq ilk sualdan. Hətsənin artcılığıın nəticəsini yazın. Baxıram ki mənə dam sözü verilib. D hərfi yerinə ş hərfi yazılıb. D-ni silib ş yazsam olaraq şam birdə c. 2-də doğru olan hansıdır? Baxıram pələngə saat yazım, yumurtaya cücə, eynəyə isə eynə gözü. Yəni doğru olan variant c. 2d c 3-cü sual. Əşyanı tapın və qeyd edin. Üzən deyil, yaşıl deyil. Baxıram ki, mənə üzən olmayan və yaşıl rəngdə olmayan sincab olacaq. Yəni 3-də b bəndidir. 4-cü sual. Meymunun nə axtardığını tapın. Meymun təbii ki, biz bilirik ki, meymunlar ən çox yediği meyvə banandır. Yəni meymunun axtardığı obyekt olacaq banan. 4-də a bəndidir. 5-ci sual. 8 ədədindən az, 5 ədədindən çox, 7 ədədinə isə bərabər olmayan ədəd hansıdır? Baxıram ki, 3 beş ədədindən çox deyil. 4 beş ədədindən çox deyil. 8-dən az bilirəm ki 7 6 5 4 3 2 1 var. 5 ədədindən çox 6 7. Yəni 8-dən kiçik, 5-dən böyük 6 7. Amma 7 ədəd nədir? Bərabər değilsə qalır yerə bir dənə 6. Yəni 5də b. 6-cı sual. İnformatika sözündə nə çoxdur? İnformatika sözündə 5 dənə sait, 6 dənə samit var heycanlar istə informatika. 5 dənədə heycan var. Yəni burada ən çox olan samitlərdir. 6-da b. 7-ci sual doğru olan hansıdır? Baxıram ki, belə şəkildə armud verilib. Yaşıl deyil, kvadrat deyil, sarıdır. Yəni doğru olan cavab c bəndidir. 7-də c. 8-ci sual yalan olan cümlə hansıdır? Qışda qar yağır. Doğrudur. 253 = 5 doğrudur. Yazda qar yağır. Yalan olan cümlədir çünki yazda qar yağmır. 8d. 9-cu sual. Düzgün olanı seçin. A yer kürəsinin pəkidir. Bu düzgündür. Yazda yarpaqlar tökülür. Bu doğru deyil. Payızda yarpaqlar tökülür. Yayda qar yağır. Bu da düzgün deyil çünki qışda qar yağır. Yəni düzgün olan cavab olur A bəndi. A yer kürəsinin pəkidir. 9a. 1-ci sual. Verilən obyektlərin ortaq cəhəti nədir? Baxıram ki, mənə verilən obyektlər alça və qarpızdır. Qoxuları eyni deyil, ölçüləri eyni deyil, alça daha kiçikdir, qarpız çox böyükdür. Rəngləri isə eynidir. Doğrudan da bunların ortaq cəhdi rəngidir, çünki hər ikisinin yaşıl rəkdədir. Ümid edirəm ki, uşaqlar bu gün bütün testlərin izahatı sizə aydın oldu. Gələn sınaqlarda görüşərik, hələlik.